Oğuz rayonunun Padar kəndi ərazisində VAZ-2106 və Toyota markalı avtomobillər toqquşub. Hadisə nəticəsində VAZ-2106 markalı avtomobilin sürücüsü 1969-cu il təvəllüdlü rayon sakini Abbasov İlqar Aydınoğlu aldığı xəsarətlərdən ölüb. İki nəqliyyat vasitəsində xəsarət alan ümumilikdə 5 nəfər isə xəstəxanaya yerləşdirilib. Tibb müəssisəsində zəruri tibbi xidmətlər göstərilən 4 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda reanimasiya şöbəsində 1 nəfərin müalicəsi davam etdirilir. Faktla bağlı araşdırma aparılır.